Sevze, köktatlar içindeki uzukluk kıymeti yukarı köktatlarının biri. Sevzenin adem bedenine nispeten sağlığını saklaş, uzukluk doluklaş, katarlık ünümleri köp bulgaçkı, onun köktatlar şahi digen namı ba. Sevzenin köp istimal kılıp ese kan besimini tüvelletiş, kandaki kanıt miktarını tüvelletiş, immunit gücünü yukarı götürüş katarlık bir katar ünümlerge erişkili bulunu. Ama sevzenin kandak yese andın hakiki ünümge erişkili bulduğalıqını bilemsiz. Sevzini mayda qorup yesi paydalıq mı? Sevzi tərkibdeki tərkiblər mayda asan iyiriydi, lekin onu mayda qorup yegəndə onun uzuqlu qimmeti tüvəlləb getidi. Ondaqda sevzini qandaq usulda yesi ən ünümlük buludu. Dümlə pişiruş sevzinin uzuqlu qimmetini saqlap qilişdi ki, ən yaxşı usul. Sevzinin adem bədənəgi bolğan paydalıq tərəbləri bolsa, yürəkni asıraydı, qan tumurlarını ravallaşdırıdı, qandaki qanət və may miqdarını tüvəllətidi, qiyirişinin aldını alıdı, bədənin immunit gücünü yuqur götürüdü, közünü asıraydı, közünü ruşəlləşdirüdü.